Hoş gördük herkesi, hoş gördük dostlar. Bugünler yine bir PUBG videosuyla karşınızdayım. Libi xeritesi geldi dostlar PUBG Mobile'a ve bugün hemen xeritini deneyeceğim dostlar. Ümid varam, mühteşem olar, güzel bir oyun çıxardaram. Düzdür, bu kill olmayacak çünkü 9 nöfərlə başlayıram dostlar. Yani toplamda 51-50 nöfər olur. Bu xeritada beta sürümüdür. Ama bugün çalışacağım aksiyon dolu bir oyun çıxardım ve izleyicilerimə mühteşem bir video təqdim edim. Bu arada qeyd etmək istəyirəm, artık 8000 olmuşuq ve sizlerin desteğiyle 12000'den sonra 100000 abunə olacaq dostlar. Videonu like edib, gözəl komentdə fikirlərinizi bildirməyi unutmayın. Dostlar, artık benim 5-ci girişimdir. Bayaqdan ölürəm. Elə ki sakitliydi burada və elə ki mənə lazım olan şey yoxdur burada. Lazım olan P90 gördüm. P90. Bax bu silah həqiqətən də superdir. Möhtəşəmdir P90 həqiqətən də. İlk gündə çəkmək istəyərdim amma çatdıra bilmədim. Vaxt problemləri var idi amma qismət bu günə idi və bu günə çalışacağam. Aha səs gəldi. Gəl bura, gəl bura dostum. Aha. Ged yenə yolun qırağı ilə sən qaqam. Mənim baxdımdan bu boyda xəritədə adam tapa bilmirəm. Bu necə şanssızlıq dostlar, ona görə son zamanlar video çekmirəm dostlar. Biraz həvəsləndirin, biraz yaxşı komentlər bildirin dostlar. Adam tapa bilmirəm və maşına minib başqa yerə getmək lazımdır, başqa çare yoxdur. Biraz kasma sorunları var dostlar, kasır kompüter və burada bir nəfər var. Botdur bu dostlar, hələ ikinci botumdur da. Deyəsən bu bot idi dostlar, deyəsən. Bu bot idi dostlar. Tələsmirəm. 6x var. Of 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 qəşəng. Nə tarallar burada 22 kili dostlar. Mən başa düşmürəm dostlar. Həqiqətən də. 2 dənə squad çıxsa qabağıma heç olmasa kill alaram dostlar. Vaxt da yoxdur videolar çəkməyə dostlar. Bilirsiniz. Problemlərim var bəzi və çalışıram ki yaxşı video çıxardım. Adamlar 25 kilo alır bu xəritədə. Elə adamlar özü bir-birini öldürmür ha. Düşən kimi deyənlər bunun özü şeyinə baxırlar, üzünə baxırlar. Hadi Orxan. Hadi Orxan, bir dənə qabağıma adam çıxsın. Nə olar? Bir dənə güllə atın, səs eləyin. İnanırsınız dostlar, bir ağdan gəzirəm də maşından. Adam yoxdur da konkret. Adam görmürəm də mən konkret də, yani belə şey görməmişəm mən. O bir dənə adam çıxsın da qabağıma da. O squad girməmişəm mən. One man squad deyil bu. Almaz ligindədir. Allahın dostu almaz ligində oynayıram dostlar. Aha bir nəfər var burada. Azərbaycanlılar, LOL Cəlil. Aha bir nəfər var buralarda və abi yaxınlıqda da bir nəfər var. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Səni göndərin. Sən yaxşı ol. Samir Nərmə. Hop. Və bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Orada daşın dibindədirlər. Buralardadırlar. A! Sənin. Qaçma, qaçma. AVM-nin dadına baxacaqsınız. Azərbaycanlı kardeşlerim, gəlin görün və qoyun video çəkin. Qoyun video çəkin uşaqlar. Öldürməyin məni. Daşın dibindədirlər və ona görə risk almaq istəmirəm. Özü öldü və kilim gəldi. Tələsmə, buralarda da. Aa, yuxarıda bir nəfər var. Çəkil dala görün. Ohohohoho. Beynim çönüb dostlar. Spreyimə quzukan. Sprey atamıram da məndə. Sprey ata bilmirəm də mən. Mişkamı dəyişəcəm. Əla yamsın. Şamil də getdi. Və 7 kilimiz var. Burada bir dənə squadı almağımız. Qəşəng bunların lootu var. Azərbaycanlı takımı bitirdi dostlar burada bir dənə. Və ən azından bildik ki biraz kilimiz olsun dostlar. Həqiqətən də biyağdan əgər ki mən biyağdan adam qabağıma çıxsaydı, oynasaydım həqiqətən çox kilim olacaqdı dostlar. Uşaqlar, inanırsınız 10 nəfər qalıb və buradan, burada da bir dənə səs görmüşəm, elə də elə bir ki adam yeri ayrıldı, yerə girdi də konkret. Bax, burada idi, bax, buralarda idi, bax. Adamlar yeri ayrıldı, yerə girdi və çölə də çıxmaq istəmirəm, 7 dənə kilim var və risk almaq istəmirəm. Alan da bir balaca qalıb, artıq 9 nəfər qalıb. Bəli dostlar, həqiqətən bir dənə squad qalıb da demək olar ki, harada daxı bunlar? Bunlar harada daxın, mən video olmadı, bu 7-dən kil aldım deyandım. Həqiqətən də vaxt da olmur dostlar, vaxt olsa heç olmasa, yəni dənəyərəm, amma zahmat üçün videonun 5-ci videosunu paylaşıb yeni xəritədə, mən bir dənə video çıxarda bilmədim ki. Eybi yox dostlar, bunu win alsam paylaşacağım dostlar, sizlərdən dəstək gözləyirəm. Like atın videolarımıza, gözəl komentdə fikirlərinizi bildirin, 100000-ə doğru gedirik. Aha, səs var burada. Bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə.
Bak buralarda ses var. Bak bu kimdirsə mən oynayır da bir adam. Burada da ilanlamayın da çalmasa. Gedin Şanoqda ilanlayın da balada. Ay çıxardı çıxardı səni. Ya öldürün məni bir dəfəni canım dincəlsin. Olsa da Quranan da olsun qorxa qorxa qalmışam ey. Uşaq bana kimdirsə bak buralardadır. Məni görüb yox. Ay Allah ay Allah ay Allah. Bir dəqiqə bir dəqiqə bir dəqiqə bir dəqiqə bir dəqiqə bir dəqiqə bir dəqiqə. Sakit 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 sakit. Sus sus sus. Sağımdadır. Ama qabağımda da adam var. Bu uzaqdır. Bu vuran mənə uzaqdır. Ama yanımda bir nəfər var. Yanımda bir nəfər var. Bir dəqiqə. 6x'la nəsə eləmək olar mı? Sağda. Mən əsas uzağa qorxmuram. Yanımdakı adamdan qorxuram. Burada yanımda adam var. Uzaq dənədir. Çıxaram buradan. Uzaq vuracaq məni. Sağa baxaram. Soldan vurar. Bir dənə satın bura görüm elə bir. Hadi ya. Yaxınlaşıblar. Kimsə. Deyəsən bunlar qalıb elə. Squatdır bunlar. Eşkəyim öldü. Eşkəyim öldü. Həqiqətən eşkəyim öldü. Çətindir və artıq 5-ci dəfədir mən dənirəm. Alınmır. Bu dəfə verməyəcəm. Harda, harda? Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Sağdan qaldı. Oba! 8 nəfər öldürmüşəm. 3 nəfər qaldı, 2 nəfər qaldı. Tələsməyəcəm, tələsməyəcəm, tələsməyəcəm. Sen saçdırma məni, Hüseyin. Ata qurban. Saçdırma bir dənə məni. Bunu vin almalıyam, ey. Bunu vin almalıyam. Bir dənə enerji bir basaq. Bir dəqiqə. Sağdan. O sağda da bir nəfər var, dostlar. Amma yaxınlaşacaqlar mənə. Çünki alanın içindəyim və mövqe... Aha. Bir dəqiqə. Bir dəqiqə. Aha, bir başımın üstündə. Ey, səni gidi gidi. Bir dənə bunu al. Bunu al bir dənə. Bunu al bir dənə. Tələsmə. Bak belə. Sağdan gələs. Oo, bir dəqiqə. Aa! Allah o da gəl, canım azdı gəlmə. Beynim səndə nə olar olar ey. Axırı ki dostlar, win olsun dostlar. 12. Nə olub? Baxın almas liqində mən yazığına qarım. Quranan da olsun. Əlimdən gələ elədim. Bəli dostlar, həqiqətən də maraqlı bir video oldu. Ümid varam ki, videonu bəyənərsiniz və bir gözə koment bildirərsiniz. Həqiqətən əlimdən gəldiyi qədər çalışdım və video çıxardım sizlər üçün. Amma bunu bacardım yeni xəritədə. İnşallah bu xəritədə çalışacağam. Buranın aksiyon olan yerləri haradır, onu bilmirəm dostlar. Onu bilsəm, ondan sonra artıq videolarım burada da gələcək. Şanoq xəritəsindən biraz balacadır və adam da sayısına görə. Heç olmasa 75 adam olsa, məncə möhtəşəm olacaq. Yəni bizə əgər PUBG nümayəndələri eşidirsə, bu 75 adam, əlbəttə bunu bütün dünyada bula bildiriblər. Ən azı 75 adam olsa bu xəritədə super olar dostlar. Həqiqətən də aksiyon ya tavan vurar da dostlar. Burası bax mən aksiyon yaşaya bilmədim bu xəritədə. Çünki çox çətin. Axırlarda düzdür. 2 dənə skuada tək başına elə o hər şeyə dəyər dostlar. Sıf almas liqində takımlara qarşı mübarizə apardım dostlar. Sizlərdən dostlar bu videoya möhtəşəm dəstək gözləyirəm. Yaxında möhtəşəm videolarımız gələcək. Belə solo videolar istəyirsinizsə gözəl fikirlərinizi də bildirin dostlar. Və bu arada bilirsiniz ki 14-cü sezon gəlir. Ucələrinizi də bizdən güvənli şəkildə ala bilərsiniz dostlar. Aşağıda gedən nömrələrə yazırsınız və ucələrinizi bizdən alırsınız. Gələn videolarda görüşərik. Sağ olun dostlar.